Rusiyanın Rosselkozun adı zor qurumu tərəfindən dekabrın 10-undan Azərbaycan pomidor ithalına tətbiq edilən qadağa Azərbaycanlı fermerlər üçün problemlər yarada bilər. Çünki Azərbaycan Rusiyanın ən böyük pomidor təsisatçılarındandır. Rusiyaya ithal olunan pomidorların 30% Azərbaycandan aparılır. Kənd sərti məhsulları ixracı Azərbaycanın qeyri-neft ixracının xüsusi paya malikdir. Nəzərə alsaq ki, bugün ixrac etdiyimiz qeyri-neft məhsullarının təxminən 60%-ni kənd sərti məhsulları formalaşdırır. Eyni zamanda Rusiya tərəfindən qadağa qoyulan İdxalına qədər qoyulan pomidor məhsulları Azərbaycanın uzun müddət qeyri-neft ixracında ən çox ixrac etdiyi məhsullardır. Və Azərbaycana məhsul olaraq neftdən sonra təbii ki, ən çox gəlir gətirən məhsullardan biridir. O baxımdan təbii ki, Rusiya pomidor idxalına qadağanın qoyulması fermer təsərrüfatı verici sahibkarların gəlirliyi baxımından, eyni zamanda ölkəyə daxil olan valyutanın həzmi baxımından arzu olunan deyil. Xüsusən nəzərə alsaq ki, Azərbaycanın pandemiyadan öncə qeyri-neft ixracatın həcmi 2 milyard dolları idi və ixracatın təxminən 1/3-ü Rusiyanın payına düşürdü. Baxımdan Rusiya bazarı bizim üçün ən böyük qeyri-neft ixracatında bazar hesab olunur. Eləcə də aqrar məhsulların 80%-dən çoxu Rusiya bazarına ixrac olunur. O baxımdan pomidor və eləcə də alma məhsullarına qadağanın müəyyənləşdirməsi sahibkarların gəlirliyi və eləcə də ixracdan əldə edilən valyutanın həcmi baxımından arzu olunan deyil. Təbii ki, həmin qeyri-neft sektorunda valyuta gəlirlərimizin azalmasına, eyni zamanda sahibkarların gəlirlərinin azalmasına gətirib çıxara bilər. O baxımdan daha məqsəd uyğundur ki, Qida Təhlükəsizliyi Agentliyi tərəfindən Rusiyanın uyğun qurumu ilə danışıqlar intensivləşsin. Təbii ki, problemin daha qısa müddətdə həll edilməsi, lazım olan analiz verəcək də sertifikatların vaxtında təqdim olunması olduqca vacibdir. Çünki ixracatın bərpa edilməsi həm ölkəyə daxil olan valyuta həcminin yenidən stabilləşməsinə və eyni zamanda təbii ki, fermerlərin gəlir əldə etməsinə imkan yaradacaq. Nəzərə alsaq ki, fermerlər üçün Rusiya bazarı əsas bazardır və Rusiya bazarının çıxış imkanları məhdudlaşırsa, təbii ki, onların gəliri azalır, onların dövriyyəsi azalır. Bu da təbii ki, fermer təsərrüfatına verilən sahibkarlı subyektlərinin inkişaf baxımından arzu olunan deyil. O baxımdan daha qısa müddətdə ixracatın bərpa edilməsi vacibdir və düşünürəm ki, tərəflər, xüsusən də Rusiya tərəfinin təqdim etdiyi iddialar uyğun olaraq, qeydlərə uyğun olaraq araşdırma, analiz aparıb problemi daha qısa müddətdə həll edə bilərlər. Rusiya idxalında, pomidor idxalında əsasən 4 ölkədən idxal edir. Bu ölkələr Türkiyə, İran, Azərbaycan və Özbekistandır. Və Azərbaycanda bu gün mövcud olan 3019 istixanadan təqribən 216 min tona yaxın məhsul istehsal olunur. Bu ilin yanvar-aprel aylarında təqribən meyvə-tərəvəz idxalının 87,7% sırf pomidor məhsulları təşkil etmişdir. Və bu hal o deməkdir ki, yəni keçən ilə müqayisə edəndə təqribən 4% artıq olmuşdur və təqribən Azərbaycanda istehsal olunan pomidor məhsullarının təqribən 35-40% Rusiya bazarında satılmaqdadır. Məhdudiyyət qoyulmasına qalanda Rusiya tərəfdən, deməli, müşahidə etdiyimiz zaman, yəni son 10 ildə bu məhdudiyyətlər bir 3-4 dəfə qoyulmuşdur və bu hallarda Rusiya bazarında pomidorların qiymət artımına təqribən 50%-ə yaxın mövcudluğu bilinirdir. Və bu da nədən irəli gəlir? Çünki Azərbaycan pomidorlarının keyfiyyətinə görə də və həm də rəqabət göstərməyinə görə, logistika baxımından çox tez bir zamanda Rusiya bazarına çatmağına görə və ümumiyyətlə, pomidorlar artıq bir brendə dönməyinə görə onun qiymətinin bir ayrı bir segmentdə olması müşahidə olunur. Artıq Azərbaycanın dövlət qurumları məsələ ilə bağlı Rusiya tərəfi ilə danışıqlara başlayıb. Ölkəmizdən Rusiya Federasiyasına idxal olunan bəzi məhsullara tətbiq olunan məhdudiyyətlə bağlı hazırda araşdırmalar aparılır. Eyni zamanda agentlik rəhbərliyi ilə Rusiyanın müvafiq qurumunun rəhbər vəzifəli şəxsləri arasında məsələ geniş şəkildə müzakirə olunacaq və aparılan müzakirənin nəticəsi ilə bağlı ətraflı məlumat veriləcəkdir. Son qərar danışıqlardan sonra veriləcək.